Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiyai vel mürselin. Seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Gizli şirkə daxil olan, aid olan mövzulardan birisi də el-ucb vel-i'cab. Ucb mövzusudur. Yəni, ucb sözü, yəni təkəbbürlük, yəni xoşlanmaq sözündən götürülüb. Yəni, lüğəvi mənası belədir. Yəni, insan özündə olan müəyyən bir şeylə öyünməsi, xoşlanması, gözəlliyi ilə və yaxud da rəyi ilə. Amma tərif olaraq isə, Əl-Halis Mühasib Rahimullah deyir ki, dində ucub insan bildiyinə görə və etdiyinə görə, bildiyinə görə və yaxud etdiyinə görə, etdiyi əmələ görə nəfsini tərifləməsi və nemətlərin Allah Teala tərəfindən olduğunu unutmasıdır. Deməli, dində ucub insan öyrəndiyinə, bildiyinə görə, elminə görə və yaxud da etdiyi əməlinə görə nəfsini tərifləməsi və nemətlərin Allah-u Teala tərəfindən olduğunu unutması. İnsan nəfsini tərifləyərək nemətləri unutması dində ucub sayılır. İbn Teymi Rahimallah buyurur, çox vaxt insanlar riya ilə ucubu yanaşı gətirir. Riya insanları şərik qoşmaq qapısındandır, növündəndir. Ucub isə nəfsi şərik qoşmaq növündən sayılır. Deməli, riya edən insan insanları Allaha şərik qoşmuş olur. Amma ucub edən insan isə öz nəfsi ilə xoşlanan insan isə nəfsini şərik qoşur. Riyakar insan İyyəkə nə'bud sözünü, yalnız sənə ibadət edirik sözünü doğrultmuş, həyata keçirmiş sayılmır. Və nəfsi ilə, özü ilə xoşlanan insan isə İyyəkə nəstəin sözünü, yalnız səndən kömək istəyirik sözünü doğrultmuş sayılmır. Çünki o insan köməyi, yardımı ehtiyyə əməli özündən görür. Nəvəl Rahimallah buyurur və bil ki, ixlasa ucub xəstəliyi, bəlası üz verir. Əgər bir insan etdiyi əməli ilə xoşlanarsa, yəni onu öz nəfsindən görərsə, Allah-u Teala'nın onu müvəffəq etdiyini unudarsa, onun əməli batil olar. Və həmçinin təkəbbül edən insanın da əməli batil olar. Səadi Rahimallah buyurur, İkinci səbəb odur ki, yəni Allahın Allahdan qafil qalmaq, Allahın zikrindən və Allahın məkrindən əmin olmaq səbəblərindən ikincisi, insanın ibadət etməsi, cahil yana və öz nəfsi ilə xoşlanması və etdiyi əməli ilə qürrələnməsi və o qədər cahilliyində davam edir ki, hətta etdiyi əməli ilə Allaha minnət qoyur. Artıq qorxu ondan qaldırılır, yəni qorxusu itir və elə hesab edir ki, onun Allah qatında uca məqamı, uca dərəcəsi vardır. Və bununla da Allahın məkrindən əmin olur və öz zəif nəfsinə güvənir və bununla da insanla müvəffəqiyyət arasına bir maniyə girir. Çünki özünə qarşı cinayəti edən insan özü olmuşdur. Və bu təfsilatla artıq, yəni bu işlərin nə qədər tövhidə zidd olduğunu bilirsən. Və bununla artıq bizə bəlli olur ki, etdiyi əməli ilə və bildiyi elmi ilə xoşlanan insan, razı qalan insan, o Allaha həmd etmiş, yəni Allaha tərifləmiş və həqiqətdə Allaha şükr etmiş sayılmır. O yalnız öz nəfsini tərifləyir və fəziləti də öz nəfsinə, bütün işlərdə fəziləti öz nəfsinə mənsub edir.
Necə ki bu? Keçdi, bu nəfsi Allaha şərik qoşmaq sayılır. Öz nəfsi ilə razı qalan insan, xoşlanan insan Allahın qarşısında olan o möhtaclıq dərəcəsini həyata keçirmir. Allahın qarşısında zəlil olmaq və köməyi, yardımı Allahdan istəmək bütün işlərdə onu doğrultmuş, sayılmır və ona görə də bu səbəblərdə şirk sayılır. Və Allah təala buyurur ki, فَلَا تُزَكُّ أَنْفُسَكُمْ هُوَ أَعْلَمُ بِمَنِ اتَّقَى Siz özünüzü, nəfsinizi təmizə çıxartmayın. Kimin Allahdan daha çox qorxduğunu, o daha yaxşı bilir. Kimin təqvalı olduğunu Allah təala daha yaxşı bilir. Yəni, insanlar yəni, əməl edərdilər, gözəl əməllər və sonra deyərdilər ki, biz oruç tutduq və biz namaz qıldıq və biz həcc etdik və biz cihad etdik və Allah Teala bu ayəni nazil etdi. Özünüzü təmizə çıxartmayın. Kimin təqvalı olduğunu Allah daha yaxşı bilir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ucubu, yəni insan öz nəfsi ilə razı qalmasını həlak edici günahlardan saymışdır. Həlak edici günahlardan. Necə ki, hədisdə buyurur? وَفَلَاتٌ مُحْلِكَتْ Yəni, üç şey vardır ki, o həlak edici günahlardandır. Həvan müttəbə tabi olunan hava, yəni nəfsi istək. Əgər insan nəfsi istəyinə tabi olarsa, insan nəfsi istəyinə tabi olması da insanı həlak edir. وَشُحْحٌ مُطَع Və itaət olunan xəsislik. Yəni, xəsisliyin şiddətli formasıdır. Əgər insan xəsisliyinə tabi olarsa, itaat edərsə, bu da həlak edici günahlardan sayılır. Çünki artıq insan bununla artıq vacib olan yerə belə xərcləməyəcək. Və i'cəbul mar'i bi nəfsi və bir də üçüncü insan öz nəfsi ilə razı qalması. Etdiyi əməlinə görə, elminə görə öz nəfsi ilə xoşlanmasıdır. Və Peyğəmbər s.ə.v. hədisdə buyurur, Beyhaqda keçir, Şeyh Alban hədisi səhiləşdirib, siz günah etməsəydiniz, mən sizin üçün bundan da daha böyüyündən qorxardım. Əl-ücb, əl-ücb, o da ücbdür. Və başqa bir hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, bir kişi xoşuna gələn, xoşlandığı bir paltarında gəzərkən saçını daramış halda və birdən Allah Teala onu yerə batırır və o qiyamət gününə qədər yerin içərisində batmaqda davam edəcəkdir. Hədis Buxarı üstündə keçir. Abdullah ibn Məsud radiyallahu anh deyir ki, həlak, məhv iki şeylədir. Ücb, yəni insan nəfsinə razı qalması və bir də Allahın rəhmətindən ümid üzməkdir. Mutarif ibn-i Abdillah Şixir rahiməullah deyir ki, mənim gecəni yataraq keçirib, sabahladığım zaman peşman olmağım, yəni peşmançılıq keçirərək sabahlamağım, mənim üçün daha sevimlidir, gecəni qiyamda keçirib, sabahladığım zaman özümdən, nəfsimdən razı qalmağımdan. Yəni, biri gecə namazına qalxmır, sübh namazına qalxdığı zaman nəfsini qınayır, peşman olur, peşmançılıq keçirir. Deyir, bu hal daha yaxşıdır, nəinki insan gecəni ibadətdə keçirir və sübh zamanı nəfsindən razı qalır. Yəni, bu o demək deyil, insan qalxmamalıdır, yəni qalxmalıdır və yenə bununla yanaşı həmişə nəfsini qınamalıdır. Və Zəhəbi Rahimullah buna əsasən deyir ki, Allaha and olsun ki, nəfsini təmizə çıxardan və yaxud da nəfsi ilə razı qalan, xoşlanan insan xoşbəxt olmamışdır. Muhammed ibn Vasi rahimehullah deyir ki, mənim yoldaşlarım deyərək öz dostlarını xatırlayır. Yəni, onların yəni həyatda olmadığına görə bir növ heyfslənir və ona deyirlər ki, ey Əbu Abdillah, Allah sənə rəhm eləsin. Məgər indi elə cavanlar yoxdurmu? Onlar oruç tuturlar gündüzləri və gecələri qiyama qalxırlar və Allah yolunda vuruşurlar. Və cavabında deyir ki, lakin ox və tüpürür və deyir ki, onları öcüb körlamışdır. Onları öcüb körlamışdır.
İbrahim Ədhəm rahimehullah deyir ki, qəlbin 3 örtüyü, 3 pərdəsi vardır. Birincisi fərəh, ikincisi kədər, hüzün, üçüncüsü sevincdir. Sən özündə var olan, mövcud olan şeylərə görə fərəhlənirsənsə, sən həris, yəni tamahkar bir kimsəsən. Və tamahkar insan da, həris insan da xeyirdən məhrumdur. Sən itən şeylərə görə, yəni səndə olmayan şeyə görə kədərlənirsənsə, sən etiraz edən, qəzəblənən kimsəsən. Və saxit insan, qəzəblənən insan, etiraz edən insan da əzab çəkəcəkdir. Üçüncü pərdəsi sevinc idi. Yəni, sən təriflə, tərifləndiyin zaman sevinirsənsə, sən mucəb insansan. Yəni, özündən razı qalan, özündən xoş olan bir kimsəsən və ucubdə insanın əməlini batil edir. Və bunun dəlili Allah Teala hədis surəsində buyurur. لِكَيْ لَا تَأْسَفْ عَلَى مَا فَاتَكُمْ وَلَا تَفْرَحُوا بِمَا آتَاكُمْ وَاللَّهُ لَا يُحِبُّ كُلَّ مُخْتَالٍ فَخُورٍ Yəni, ayənin əvvəlində ümumiyyətlə keçir ki, yəni Allah Teala hər bir şey artıq yazmışdır. Baş verən yerdə və insanın özünə üz verən hər bir müsibətin onları yaratmazdan və göyləri və yeri yaratmazdan əvvəl artıq kitabda bunların hamısı var, yazılıb. Və bu da ondan ötürüdür ki, insan ötən şeylərə görə kədərlənməsin. Əldə etmədiyi şeylərə görə kədərlənməsin. Və özündə olan şeylərə görə fərəhlənməsin. Yəni, fərəhlənməsin, öyünməsin ki, o özünün gücünə, bacarığına görədir. Artıq o yazılmışdır. Necə deyil, insan özündə olan, yəni yazılmış bir şeyə görə insan fərəhlənə bilər ki, mən bunu özüm əldə eləmişəm. Və Allah Teala özündən razı təkəbbürlü kimsəni sevməz. Fudayl ibn İyad rahimehullah oğlu Əliyə deyir ki, ey oğlum, yəni sən elə hesab edirsən ki, sən itaat edirsən, və itaat etdiyini hesab edirsən, ayaq yolunda olan tarakanlardan biri səndən daha çox Allaha itaat edir. Abdullah ibn Mübarək rahimehullah deyir ki, namaz qılanlar içərisində ucubdan daha şər bir şey bilmirəm. Bunlar kifayətlənir. Allah təşkilatı nəsin? Bu dərs sizə ixlasla.com saytı tərəfindən təqdim olundu.